Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu dekabrın 29-unda Soçiyə səfər edəcək. Bu barədə Rusiya Xarici İşlər Nazirinin rəsmi nümayəndəsi Maria Zaxarova brifingdə çıxışı zaman deyib. Dekabrın 29-unda Türkiyənin Xarici İşlər Naziri, Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun dəvəti ilə bizim ölkəmizə, Soçi şəhərinə işgüzar səfər edəcək. Mövlud Çavuşoğlu, Rusiya-Türkiyə Yüksək Səviyyəli Əməkdaşlıq Şurası çərçivəsində fəaliyyət göstərən Birgə Strateji Planlaşdırma Qrupunun 8-ci iclasında iştirak etmək üçün Soçiyə gələcək. Maria Zaxarova həmçinin çıxışında bildirib ki, Rusiya Xarici İşlər Naziri BMT qiymətləndirmə missiyasını Dağlı Qarabağa göndərmək haqda qərar da verib. Missiyanın tərkibində yerlərdə vəziyyətlə tanış olmaq və köməyə ehtiyacı olanların tələbatlarını qiymətləndirmək üçün Profil Humanitar Agentliklərinin nümayəndələri olacaq. Hazırda məlum qiymətləndirmə missiyasının parametrlərinin hazırlanması və razılaşdırılması davam edir. Biz öz tərəfimizdən hesab edirik ki, bütün zərər çəkənlərə Profil Beynəlxalq Təşkilatlarının xətti ilə humanitar yardımların fəallaşması faydalıdır, deyə Zaxarova əlavə edib. Ervin Güloğlanoğlu, Baku TV.